Vaşinqtonda 28 may Respublika günü və Azərbaycan Silahlı Qüvvələri günü münasibətilə təntənəli ziyafət təşkil edilib. Səfir Elin Süleymanov tədbirin eyni zamanda Azərbaycan Silahlı Qüvvələrinin yaranmasının növbəti il dönümünə həsr olunduğunu diqqətə çatdırıb və vətənə göstərdikləri xidmətlərə görə Azərbaycan hərbiçilərinə minnətdarlığını bildirib. Diplomat tədbirin əlamətdarlığı barədə danışarkən 99 il bundan əvvəl Müsəlman Şərqində ilk demokratik parlament respublikasının məhz Azərbaycanda yaranmasının tarixi əhəmiyyətini vurğulayıb. Səfir bu il Azərbaycan və Amerika Birləşmiş Ştatları arasında diplomatik münasibətlərin qurulmasının 25-ci il dönümünün tamam olduğunu xatırlayaraq, iki dövlət arasındakı möhkəm tərəfdaşlıq əlaqələrinə toxunub. O, ötən müddət ərzində ölkə rəhbərliyinin yürütdüyü ardıcıl siyasət nəticəsində Azərbaycanın nüfuzunun dünya miqyasında tanındığını bildirib və ölkəmizin qlobal sülh və təhlükəsizliyə töhfələri, Əfqanıstanda NATO-nun sülh missiyasında iştirakı, həmçinin enerji təhlükəsizliyinə dəstəyi barədə danışıb. Diplomat hazırda dünyanın bir çox bölgələrində dözümsüzlük və zorakılıq meyillərinin artmasının müşahidə olunduğu halda ölkəmizin etnik müxtəliflik və tolerantlıq təcrübəsi ilə seçildiyini və Prezident İlham Əliyevin siyasəti nəticəsində bu təcrübənin daha da möhkəmləndiyini vurğulayıb. Məhz bu yanaşmanın göstəricisidir ki, hazırda ölkəmiz həm Avropa oyunlarına, həm də İslam həmrəyliyi oyunlarına ev sahibliyi edib. Səfir İslam həmrəyliyi oyunlarının məhz progressiv müsəlman dövləti kimi Azərbaycanda keçirilməsinin və onun təşkilat komitəsinə Azərbaycan Respublikasının birinci vitse-prezidenti Mehriban xanım Əliyevanın rəhbərlik etməsinin böyük simvolik əhəmiyyət kəsb etdiyini vurğulayıb. Daha sonra Amerika Birləşmiş Ştatlarının yüksək vəzifəli, nüfuzlu və dərin təcrübəyə malik diplomatlarından sayılan dövlət katibinin siyasi məsələlər üzrə müavini Thomas Shannon çıxış edib. Amerika Birləşmiş Ştatları diplomatı ölkəmizi bu əlamətdar gün münasibətilə təbrik edib və Azərbaycanın Amerika Birləşmiş Ştatları münasibətləri barədə yüksək fikirlər səsləndirib. Thomas Shannon prezident Donald Trumpın Respublika günü münasibətilə Azərbaycan prezidenti İlham Əliyevə ünvanladığı təbrik məktubunu oxuyub. O, həmçinin iki dövlət arasında diplomatik münasibətlərin qurulmasının 25-ci il dönümü münasibəti ilə ölkəmizi təbrik edib və bu müddət ərzində tərəflər arasında möhkəm tərəfdaşlıq əlaqələrinin qurulduğunu deyib. Daha sonra Vaşinqton şəhərinin aid olduğu Kolumbiya dairəsinin katibi Lauren Vaughan 2017-ci il 28 may tarixinin Amerika Birləşmiş Ştatları paytaxtında Azərbaycan Milli Günü elan edilməsi barədə Mer Muriel Bowser tərəfindən verilmiş bəyanatın mətnini oxuyub. Tədbir zamanı Azərbaycanın milli rəqs nümunələri nümayiş etdirilib. Sevda Cəfərova, Yusif Babanlı, Elmin Laçınov, Azərtac, Vaşinqton.